gəldik göçərən icra hakimiyyətlə. İcra hakimiyyətinin mavinləri bizi qovdular. Gəlirik, vətəndaşə hörmətsizlik yox. Burada sizin tapşırıqlarınızı icra edən yoxdur. Heç bir məmur burada baxmırlar. Vətəndaşa kömək eləməkdənsə qovurlar vətəndaşı. Kanalımıza Göyçərayon Çərəkə kənd sakini Əli Əhmədov müraciət edərək bildirir ki, onun 4 az yaşlı uşağı var və çətin şəraitdə yaşadığını qeyd edir. Əlavə edir ki, onlara köməklik göstərilməsi üçün Göyçərayon İcra Hakimiyyətinə üz tutsalar da, onlara köməklik göstərilmədiyini, icra hakimiyyətindən qovulduqlarını deyir. Vətəndaş kanalımız vasitəsilə ölkə başçısına müraciət edərək onun səsinə səs verilməsini xahiş edir. Kanal 13 olaraq qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. Daha ətraflı şikayətçinin öz dilindən eşidir. Mən burdan ölkə başçımıza, İlham Əliyev cənablarına müraciət edirəm, xahiş edirəm, bizə kömək edin. 4 dənə az yaşlı oğlandır, 3 oğlan, 1 qız böyüdür. Nümayəndə 8 baş ailəm var, heç bir yerdən ünvanlı sosial yardım pensiya almıram. Bugün gəldik Göyçərayon İcra Hakimiyyətinə. İcra Hakimiyyətinin mavinləri bizi qovdular, girdik qəbula, yazıldıq, bizə dedi ki, çıxın direkt olun, gel, qəbul eləmədilər. Bax, burada Göyçərayon İcra Hakimiyyətinin binasını qəbul eləmirlər. Burada gəlirik, vətəndaşa hörmətsizlik olunur. Xahiş edirik biz, ölkə başçısına müraciət edirəm, artıq dərəcədə. Bizi nəzarətə götürsünüz, bizə kömək edin. 4 dənə az yaş uşaqdır, gələcəyin əskəridir. Acından ölürlər. Bəs biz vətəndaş deyirik, biz kimə müraciət eləməliyik? Cənab prezident, burada sizin tapşırıqlarınızı icra edən yoxdur. Heç bir məmur burada baxmırlar. Vətəndaşa kömək eləməkdənsə, qovurlar vətəndaşı. Mən işləyirəm, 260 manat maaşı işləyirəm. Onun da elə bir yol puluna kreditə gedir. Vəziyyətim pisdir, çox az-azlıqlı, evim də uçur başıma. Bu gün dedik, mənim yoldaşım üzr istəyirəm, mənim yoldaşım bu işlə bağlı müraciət eləmişdir. Bir 6-7 ay içi Göyçərayon məşğulluğunda qeydiyyatdadır. Getdik, qəbul edir bu gün Göyçərayon. Bizi qəbul edirdi, üçrəm mənimdə. Uşaqlarla getirilir, bizi qovdu. Belə ki, dedi, redd olun, çıxın dedim buradan, qəbul eləmirəm, get kimə deyirsiniz, deyib. Mən bu icra etmədim. Bizi itəliyib çağırdılar. Mənim yoldaşım bir intiharı cəhd elədi, yalnız sıxdı benzini elədi, özünü odlamaq istəyir ki, biz buradan gəlb nə istəyirik, biz kömək istəyirik. Da? Yəni, intiharı cəhd elədi, polis 102 yıldıq, məlumat verdik, polis orqanları gəldi, götürdü, abla bizim izahatımızı aldılar. İndi bilmirəm, daha burada baxılacaq, baxılmayacaq o halda bilmirəm. Biz ölkə başçımıza müraciət edirik, biz bunlardan heç nə istəmirik ki, rəxtdə. Deyirəm ki, sadəcə iş versin, işləyəsin, bəs olun, biz uşaqları dolandıraqlar.